Zeynalov Qubad İslamoğlu. Yaqubov Hümmət Mərhəmətoğlu. Abbasov Hüseyn Əlzadoğlu. Əhmədov Səbuhi Ədalətoğlu. Şixəliyev Mehdi Yalçınoğlu. Hər zaman üzü gülün Mehdinin bütün şəkillərində. Məkanı cənnət olsun. Ağamaliyev Şəhriyar Əvəzoğlu. Allah rəhmət eləsin. Məkanınız nurla dolsun. Mirzəliyev Elməddin Səfəroğlu. Haçqapı şəhidləri. Hüseynov Nicat Adiloğlu. Mehdi Səttar Rafiqoğlu. Quliyev Turab Əlsafoğlu. Baladov Rustan Allahyaroğlu. Bədəlov Pərviz Tofiqoğlu. Allah bütün şəhidlərimizi cənnətli eləsin. Ruhları şad olsun. 44 günlük şanlı orduda qəhrəmancasına döyüşən oğullarımız, düşmənin üzərinə gülə-gülə gedən oğullarımız, ruhunuz şad olsun. Allah sizi cənnətli eləsin. Düşməni məhv eləyən oğullarımız, ruhunuz şad olsun oğlum. Ruhunuz şad olsun. Sağ ol, çox sağ olun. Çox sağ olun, çox sağ olun, var olun. Allah rəhmət eləsin, məkanları cənnət olsun.